Şuşanın 8 May 92. ildə itirilməsi bir faciə idi. Və bu faciənin günahkarları Axeçi Müsəvvət cütlüyüdür. Hamı bunu bilməlidir, heç kim bunu unutmamalıdır. O vaxt Azərbaycanda hakimiyyət uğrunda mübarizə gedir. Axeçi Müsəvvət cütlüyü hakimiyyətə can atırdı. O vaxtki hakimiyyəti yıxmaq üçün bu təhribatı törətdi. Şuşanı faktiki olaraq düşmənə təhvil verdi. O Azərbaycan Müdafiə Naziri Axeçi Müsəvvət cütlüyünün törəməsi idi. Onların quyruqlarından idi. Şuşanı satan birinci o olmuşdur. Sonra da demişdi ki, mənim günahım yoxdur. Necə ki sənin günahın yoxdur? Satqın, hain. Demişdi ki, Şuşa əldən getsə başıma güllə çaxacağım. Bugünə qədər də bu güllə çaxmıb öz satqın başına. Axeçi Müsəvvət cütlüyü çirkin niyyətlərinə çatıb Şuşa və ondan bir neçə gün sonra Laçın rayonunun işğal altına düşməsi nəticəsində o vaxtki hakimiyyət kənarlaşdırılıb, hərbi çevriliş nəticəsində və Axeçi Müsəvvət hakimiyyətə gəlib. Ondan sonra Şuşanı unudub. Şuşanı faktiki olaraq ermənilərə bağışlayıb. Ondan sonra digər xəyanət törədib. 93-cü ilin aprel ayında Kəlbəcəri düşmənə təhvil verib. Günahsız əli yalın insanları tək qoyub orada. Xilas edə bilməyib, qoruya bilməyib. Ondan sonra da nə edib? Fərarili edib, qaçıb. Ali Baş Komandan Fərari, dövlət katibi Fərari, parlamentin sədri Fərari, digər Fərarilər qaçıb gizləndilər. Biri Kələkidə, biri xaricdə. Müharibə dövründə Ali Baş Komandan əgər qaçırsa, bunun adı fəraridir, başqa adı yoxdur. Hamı bunu bilməlidir, heç kim bunu unutmamalıdır.